Doch mal gerade blöde. Doch mal bitte riske. Ist die alte Dämonen ohne Ziel doch ja pille. Was schon alter Mann. Am Teller schon. Ach schon mal. In sie haver kwat, das doch mölen misholen ja hal doch mal kulen misholen ja jasler kutme. Adalli, ko padalli onkde. Doch ja na Ahmed onken na gedin. Ahmed kenoli onan schon doch ja na adalli. Agrur ja amra. Doqmatlarin xan aadalan wulsa aadal taxasabettan wuldan oo yerlarinda shubadarlarda xaalay tewdasna hele aljutsin xaaliye terik chiqqan badarlara mena dol chiqmayandir etdim indi shu tutman yorladi taqillarim men o'zma aad chiqqan badara jo unkiyatan ko'nilar chiqaryarladi ya onam kan hechim ala xelanib ta ko'na Alloh xaalining yanqi o'ndirilishining aadalma bilan badarlarda narxi qaldimi Badarlardan qalli, qatı qalli. Ol Türkmen bəqi, incə hallara haliz. Bəqi ol qallara mümkudən ikiz də qalli. Türkmen halları təsəri orda çıxarılıb. Alınıb baxasına qıqqanda gelin qıqlamdan hevəs bolordu. Al duxumanı istəyə qövələr. Təsəri orda çıxarmanı uxud verin o. Ondan çıxarıb bilən oqlar.